Qədim Türk yurdu Qarabağın işğalı tam 32 il əvvəl, yenə bir payız günündə, 1988-ci ilin noyabrında Şuşanın topana meşələrinin qırılması ilə başladı. Qara lənət, minlərlə ildir insanlığa nəfəs verən təbii gözəlliyin qətl edilməsi ilə yurdumuzun üstünə çöktü və parça-parça böyüyərək bütün Qarabağı istila elədi. Yurdumuzu uzun 10 illiklər boyu əsarətdə saxlayan lənəti 27 sentyabr 2020-ci ildə artilleriyamızın top səsləri sındırmağa başladı. Hazır! İçində hazır! Heyət dalgan əsələ! Təş! Ali Başkomandanın təsdiq etdiyi plana uyğun olaraq bu kütləvi atəş zərbəsinin endirilməsi ilə başlamışdı. Və kütləvi atəş zərbəsində artıq biz bölüşdürmüşdük onları birinci atəş basqınlarına və birinci atəş basqınında elə düşmənin bildiyiniz kimi ön xətti bütün istiqamətlərdə düşmənin ön xəttində olan mövqeləri çox güclü atəş zərbəsinə məruz qaldı. Bizim kütləvi atəş zərbəsinin də əsas məqsədi ondan ibarət idi ki, gələcəkdə ümumqoşun bölmələri hücum tapşırığını yerinə yetirərkən daha az itki verərək istənilən hədəfləri vaxtında ələ keçirə bilsinlər. Bizim bir artilleri hərbi hissəsi olaraq hədəfimiz ordu korpusunun əks hücumunu dəstəkləmək, xüsusi təyinatlı qüvvələrin xüsusi tapşırıqlarının artilleri dəstəyini təmin etmək idi. Yəni, xüsusi təyinatlı qüvvələr, bilirsiniz, hər ordunun olduğu kimi bizim də ordumuzun gözüdür. Onların rolu həddindən artıq qələbənin qazanılmasında böyük oldu. Əlbəttə ki, artilleriya dəstəyi olmadan, atəş dəstəyi olmadan da bölmələrin, xüsusi təyinatlıların, piyada bölmələrinin, motorçu bölmələrin fəaliyyəti həddindən artıq zəif və aşağı səviyyədə olur. Yəni bizim işimiz onların verdiyi qərarlar dəstəkləmək və düzgün qərarlar. Həqiqətən də hamısı düzgün çıxırdı, çünki hansı yol kəsilməlidir. O yolun kartı bizə verirdilər. Məsələn, biz tək hündürlükdən söhbət getmir. Məsələn, irəliyən ehtiyatlar var, hansı ki yollar var idi ki, oradan gələ bilərlər. Biz oranı bizə kartdan verib, biz oranı hazırlayıb gözləyirdik. Məsələn, bir bölmə oranı gözləyirdik. Yəni, çünki bizim bölmələrimiz bütün Xocavənddən tutmuş, düz Araz qırana qədər bizim bölmələrimiz açılmışdı. Batarya bölüm bölmək, yəni bütün ön xətti dəstəkləmək məqsədin. O kütləvi atəş zərbəsinin ikinci əsas tapşırığı ondan ibarət idi ki, biz düşmənin hava hücumundan müdafiə vasitələrini ən azından 70-80% onlara itki verməliydik və onu da verdik. Bizim həm hava kəşfiyyatımız, həm hərbi hava qüvvələrimiz, pilotsuz uçuş aparatlarımız havada, demək olar belə doğru dildə desəm, rahat fəaliyyət göstərə bilsinlər deyəlim. Burada demək olar ki, bizim hərbi hissə 24 hədəfi eyni zamanda 29 dəqiqə ərzində demək olar ki, tələfatə uğratdı. Bütün cəhbə xəttində böyük əmrin icrasına başlandı. 5 gün boyunca davam edən artilleriya fırtınasında sadəcə bir səs eşidilirdi. Bu qədər mərmi birdən-birə birinci səfərdir mən döyüşürdüm öz divizyonumuzdan. Elə bir anı qələdimiz son olacaq. Sonra tapışıq gəldi. Növbəti hədəflər, növbəti uğurlar, ordumuzun irəliləməsi bizi bizdən aldı. Mərminin barıtının iyi hələ də burnundan getməyib. Həmin o gürültü, o səslər. Mənim atam 1-ci Qarabağ müharibəsində iştirak edib və ömrü boyu arzu olma olub ki, onun nə yaşadığını mən də yaşayım. Mən iç mərmimim, əsəri tam komandirim olan rəhmətli Kapitan Nədməni Savalanovun adını yazmışdım o mərminin üstünə. Düşmənin ana fikri Ağdam istiqamətində, Baş Qərvənd Xanərəb istiqamətində zərbə endirmək idi, oradan hücum planlaşdırmaq idi, Ağdam Bərdə yolunu tutmaq fikrində idi, Hindarx Bərdə yoluna çıxmaq fikrində idi. Ümumiyyətlə, cəbhəyə gedən yolları, təminat yollarını tutmaq idi ki, həmin ərazi hissəsini də o götürsün, bizim hücum niyyətimizi pozsun. Düşmən hədəflərinin
vaxtında dəqiq aşkar olunması, düşmən hədəflərinin koordinatının dəqiq ötürülməsi əlbəttə ki, həm bizim işimizi asanlaşdırdı, həm də xüsusi təyinatlı qüvvələrin işin yüngülləşdi. Onların irəlləməsin, piyada və motosikletli tank bölmələrin irəlləməsin. 44 gün müddətində onların harda cəmləşməyi, hərəkət marşrutları, bunlar hamısı biz tərəfindən müşahidə olunurdu və onlara zərbələr endirilirdi. Döyüşün ilk 5 günü oldu, məsələn deyim, artilleri müharibəsi. Həm onlar bizə, həm biz olaraq. Yəni, müharibə oldu, artilleri müharibəsi. Çünki illərlə eşonlaşmış ön xətt var idi orada. Hansı ki, heç bir nizamda yazılmayan, heç bir normativə uyğun olmayan erməli olub qurmuşlar müdafiə sistemləri. Fərqli-fərqli. Məsələn, mən deyim, olmalı, məsələn, müdafiə xətti, məsələn, 4 mövqe, orada var, məsələn, 6 mövqe var idi. Olmalı arası məsafə 400 metr, məsələn, orada demişdi, 200 metr eləmişdir. Yəni, bu səddi yarmaq hərdən çətin idi. Cəbhə boyu coğrafi üstünlüklər düşmənin əlində idi. Azərbaycan əskəri ovadan hərəkət eləyərək dağları, təpələri, onların üstünə, ətrafına çəkilmiş səngəlləri, valları, xəndəkləri ram eləməli idi. Bunun üçün də artilleriya susmadan çalışmalı, dayanmadan döyüşməli idi. Onlar həm dağlıq, meşəlik və bizdən qat-qat çox üstün bir ərazidə yerləşmişdilər və onlar asanlıqla optik kəşfiyyat cihazları vasitəsilə belə bizim olduğumuz yerləri müşahidə etmək, bizim hərəkət istiqamətləri, hücum istiqamətləri, hətta atəş mövqelərimizi biz nə qədər örtülü yerlə seçməyə çalışsaq da, gecə və gündüz bizim atışlar nəticəsində yaranan partlayış yıldısından və yaranmış tozdan bizim yerimizi təyin edə bilirdilər. Ümumiyyətlə, 30 il ərzində onlar böyük bir istehkam qurmuşlar. Onların o torpaqları heç zaman tərk etməyə niyyətləri olmayıb. Baxırdıq ki, onların elə bir istehkam qurğuları var ki, haradasa baxardın ki, 3 ilin, 4 ilin belə məhsuludur. Yəni, onlar aprel döyüşlərindən sonra istehkam qurğularını daha da möhkəmləndirdilər. Biz də düşməni qiymətləndirmişdik. Qiymətləndirməyə görə də biz özümüzdə o texnikanı, o gücü hiss eləmişdik, varımız idi. Və düşmənin də gücü az deyildi. Yəni bu gücü 44 günə ona görə deyirlər ki, biz bu qalib gəldik. Çünki düşmənin gücü həqiqətən artıq çox idi. Temboli də Ağdam istiqamətində, Ağdərə istiqamətində onun gücü vapşim çox idi. Xankənddə olan bölmələrindən həmin yerə qıratlar gəlmişdi kömək üçün onlara. Onların hamısı böyük bir qüvvələri idi onlar. O qüvvənin məsələn tanklar nə qədər neysə 30 dənə yaxın bir tabura yaxın tankları var idi həmin istiqamətdə. Zirehli döyüş maşınları var idi həmin istiqamətdə. Düşmən adətən bizdən daha çox yaşayış məntəqələrimizi vururdu. Biz atırdıq, bizə 1-2 harcısı mərmi gəlirdisə, onun elə bil ki, daha çoxu yaşayış məntəqəsinə düşür. Bildiyiniz kimi Füzuli rayonunda onların 1993-dən bu yana möhkəmləndirilmiş istehkam qurğuları var idi. Yəni bizim misal hücumun istiqamətinin düzgün seçilməsi, hücum taktikasının düzgün seçilməsi bizim döyüşdə fəaliyyətimizi nə qədər yüngülləşdirdi. Biz 5 gün ərzində onların ön xəttdə olan istehkam qurğularını, istehkam qurğularını dəstəkləyən artilleri və miyatan bateriyalarını və əlavə olaraq cəmləşmələrlə yerləşmiş qüvvələri var. Hansı ki, məsələn, onlar gözləyir 10 kilometrlikdə, 15 kilometrlikdə. Onları biz 5 gün ərzində məhv etdikdən sonra bizim bölmələrimiz Horaz istiqamətini ön xətti yardılar. Aydın məsələdir ki, biz öz əvvəlcədən o kəşfiyyat məlumatlarına görə mühüm obyektlərinə atəş zərbəsi indirdik. Onu gözləmirdi. Artıq onun demək olar 50% mən deyərəm ki, onun artıq döyüş əzmi qırılmışdı. Birinci kütləvi atəş zərbəsindən. Onların gözlədiyi o idi ki, biz ənəvi olaraq bütün ön xətt boyu açılacağıq, biz onları vuracağıq, yəni artıq qanunu ilə və hamı hücumumuzu eyni vaxtda. Amma elə olmadı. Düşməni aldadırdıq. Yəni bizim o yaylım atəşi reaktiv sistemlərimiz var. Həmin sistemlərin ikisini aparırdıq cəbhənin sağ tərəfindən, məsəl üçün Ağdam istiqamətindən deyirəm, Ağdamın sağ tərəfindən oradan kütləvi atəş yerinə yetirirdik, yaylımla atəş yerinə yetirirdik. O maşınların yerini dəyişirdik, 1-2 kilometr, 3 kilometr sağa-sola oynadıb yenidən müxtəlif bir hədəfə tapşırıq yerinə yetirirdik, düşmən anlanırdı. Elə hiss edirdi ki, bizim o tərəfdə daha çox qüvvəmiz var. Bir neçə istiqamətdən hücum üçün Allahın tədbir olaraq göstərildi, amma bir istiqamət yarıldı. Yarma istiqaməti, hansı ki bizdə yarma oldu, ora biz digər istiqamətlərdən, artıq indi bunu demək olar, digər istiqamətlərdən də biz artilleriya vasitələri, yəni qüvvələri cəlb etdik ora.
həmin istiqamətlərdə çox böyük atəş dalğası yarandı həmin istiqamətdə və bizim əlimizdə olan çox güclü silahlar həmin yerə cəmləşdirməklə düşmənin o möhkəm hazırlanmış yerlərinin yarılması baş verdi. Təbii ki, o atəş dəstək vasitələrimizlə birlikdə bizim bayraqdarlarımızla, hərbi hava qüvvələri vasitələri ilə, mühəndis bölmələrin vasitələri ilə bu yarmalar təmin olundu təbii ki, yəni qarşılıqlı fəaliyyətdə hamısı. Artıq qərargah hazırda plan, yəni ilk 29 dəqiqə üçün idi. Çünki onu biz əvvəldən bilirdik. Artıq 29 dəqiqədən sonra həm düşmən gizləndi, həm o mövqe dəyişildi, geri çəkilən, irəli gedən. Yəni mövqe yarıldıqdan sonra bizim üçün olduq asandır. Ona görə ki, çünki həmin o bizim bölmələrimiz ki, xüsusən qüvvələr düşmən məsələn arxasını keçdilər. Məsələn onlar məsələn veri karantları məsələn biz rahat atırdıq və düşmən qaçırdı. Məsafə böyüdükcə mərminin uçuş trayektoriyası azalır. Və istər-istəməz bu da yaxşı örtüsü olan və qarşısında hündür örtüsü olan bir artilleriya batareyasının vurmaq üçün əngəl yaradır. Bunu biz dəf etmək üçün həmin batareyanı susturmaq üçün hətta ən çətin olan bilən yerlərə belə biz artilleriya batareyalarının yer dəyişmək edirdik, bölmələrlə manevr edirdik ki, həmin mövqələrdə yerləşmiş düşmən qüvvələrini susturaq və yaxud da məhv edək. Dərinliyə doğru getdikcə görürsünüz, üzü daha dağlara, yamaclara doğru gedir. Ama buna bakmayarak Azerbaycan ordusunun, onun zabitinin, gizirinin, əskərinin o qətiyyətli hücumu, karşıya koyulmuş tapşırığın qətiyyətli olması, ana fikrin olması, onların o müdafiə sistemlerinin hissə-hissə, biz elbette onu birbaşa her bir yerden darmadağın edip geçebilmezdik. Hissə-hissə, dağıdıla-dağıdıla, onların müdafiə sistemleri yarıla-yarıla, onların dərinliyinə sonradan cinahlara genişləndirməklə hücumlarını, öz hücumlarımızı, elə-elə onların sistemlerini, müdafiə sistemlerini dağıtdıq. Tarifə nəzər salanda da uzun illər boyu hazırlanmış mühəndis maneələr sistemler çox olub müharibələr dövründə. Ancaq keçilməyən maniyə olmayıb, keçilməyən mühəndis maniyəsi olmayıb. Bu birinci növbədə bizim qisas hissimizə uduzdu düşmən. 44 günlük vətən müharibəsinə dəmir yumruq əməliyyatı adı verilib. Həmin yumruq düşmənə qarşı artilleriyanın qəzəbini əks etdirirdi. Azərbaycan artilleriyası mərmi kimi yumruqlarını müharibənin ilk anından son səhnəsinə qədər düşmənin üzünə dayanmadan vurdu. Artilleriya deyirlər, müharibənin Allahıdır. Biz bu döyüşdə gördük ki, artilleriya müharibənin özüdür. Bunların fikri o idi ki, qısa müddətdə nəsə olacaq və bu müharibə, yəni nəsə əməliyyat bitəcək. Yəni onlar bizi yetərincə dəyərləndirməmişdilər. Düşmənin pilotsuz uçuş aparatları bugün qalxıb gəlirdi, bizi çəkirdi, qayıdıb gedib düşürdü yerə, onun üstündən bir flaş kartı çıxardırdılar, ondan sonra bizim yerimizi aşkar edirdilər. Amma bizim müasirliyimiz odur ki, bizim pilotsuz uçuş aparatımız gedib düşmənin üzərində dayanırdı, onu həm çəkirdi, həm çəkdiyini bizə ötürürdü, həm biz atdığımız mərmiyə, raketə düzəliş verirdi ki, sağa 500 metr çək, 100 metr azalt və yaxud da ki, bir çəkmə ateşi davam elətdir. O bizim inkişafımızdır. Müasir sistemlərimizlə elə təşkil olmuşdu ki, bu müharibə, müasir sistemlə düşmənin artıq lülədən mərmi çıxan anda biz onun yerini tapa bilirdik. Biz bütün hədəflərimizi atdıq və müşahidə elədik, müşahidə nəticəsində düzəliş verib məhv elədik. Mən sizə bariz nümunə deyim, bizim hərbi hissədən bir top vurulmuyor. Bu necə mifdir ki, bu necə ermənin artıq güclüdür ki, bu qədər döyüş yenətirib bizim topların biri vurur. Amma düşməni 384 artilleriya sistemi sıradan çıxır. Kütləvi atəş zərbəsini biz yerinə yetirən vaxtdan bir 7-8 saat onlar özlərinə gələ bilməmişdilər. Bu 7-8 saatdan sonra onlar bu, hansı ki dislokasiya məntəqələrindən çıxmışlar cəmləşmə rayonlarına, o cəmləşmə rayonlarını hansı biz müşahidə edə bilməmişdik. O istiqamətdən başladılar, hansı döyüşlər
gedən istiqamətlərə, Əsgərandan Ağdərə istiqamətinə kolonu aşkar elədik. Pilotsuz uçuş aparatlarının vasitəsilə və o kolonun 13 maşından ibarət idi. 13 maşından onun 11-ini bizim Ağdam istiqamətində olan 2 divizyon o kolonu yerindəcə məhv elədi. İxtisasımdan həqiqətən qürur duydum ki, yəni bu cür bir ixtisasın döyüşdə bu cür misal üçün rolu həqiqətən də məni çox duyğulandırırdı. Yəni misal üçün biz daim xüsusi təyinatlı bölmələrlə, ümumi qoşun bölmələrlə birgə hərəkət edirdik. Məsəl üçün Ağdamdan başlanan döyüş yolu Füzuli, Cəbrayıl, Xocaman istiqamətlərinə gedirdi. Onlar irəlilədikcə biz daha qabağa gedib onları dəstəkləyirdik. İstəyirsə müdafiə altına alırdı və yaxud da ki, xüsusi təyinatlı bölmələrimiz, ümumi qoşun bölmələrimizin mühasirəyə düşmanında artilleri bölmələri olan mühasirədən çıxardırdı. Yəni başqa cür mühasirədən çıxma imkanı böyük bir qüvvənin itkisi hesabına başa gələ bilərdi, əgər o da başa gəlsə. Qarabağ Azərbaycandır! Və düşmənin səddi yarıldı. Azərbaycan əskərinin öz torpaqları uğrunda qürur cəngi başladı. Hamı onlardan sadəcə bir şey gözləyirdi. Zəfər. Ümumiyyətlə, zabit olaraq həməşə arzum olub ki, doğulduğum Cəbrayıl rayonunun Horovlu kəndi istiqamətində bilirdik də bu gecə tezi var. Çünki bizim millətimizin, xalqımızın 30 il həsrətdəyirik də o torpaqların. Yəni, mənə ən böyük arzum olub ki, o istiqamətə gələn döyüşlərdə bir döyüşçü kimi, bir zabit kimi iştirak edəm. Və o kəndi o dağınıq vəziyyətdə gördüyüm üçün mənə çox hiss etdirir ki, yəni bu belə olmalı deyil. Də bura bizim dədə-baba yurdlarımızı bunlar belə viran qoyublar. Və bu qisasın sonuna çatmalıyıq. Şükürlər olsun ki, Cənab Ali Rəşid Komandanın rəhbərliyi altında ordumuzun əzmkarlığı ilə biz döyüşə-döyüşə bütün torpaqlarımızın hamısını işğaldan azad etdik. Bütün döyüşün idarə etməsini Cənab Ali Baş Komandan idarə edirdi. Biz komandirlərlə də mütəmadi olaraq video görüntü vasitəsilə tapşırıqlar verirdi. Onun bir sözü ilə mənim qulağımdadır ki, zabitlərimə çatdırın, xalq onlardan qələbə gözləyir. Yəni bunun sözün biz axşamı Cəbrayıl rayonu azad elədik. Əziz həmvətənlər, bugün Cəbrayıl şəhəri və Cəbrayıl rayonunun 9 kəndi işğaldan azad edildi. Bu tarixi hadisə münasibəti ilə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Hadrutun alınması əməliyyatı, o Cəbrayıl alınandan sonra bizim xüsusi təyinatların bölmələri o istiqamətdə təbii hərəkət biz onları dəstəklədiyimiz üçün bilirdik və orada onlara qarşı müqavimət çox güclü olmuşdu. Hadrutda onların böyük bir, necə deyim, bizim hərbi dildə bunker gedir. Yəni hansı ki erməni birləşmələri həmin bunkerə yığılırdılar, orada özlərini müdafiə edirdilər. Yəni istəmirdilər ki, onlar oranı tərk eləsinlər. Biz ora dəqiq ateş zərbəsi endirdikdən sonra artıq o bunker sıradan çıxdı, orada onların xeyli sayda tələfat verdilər. Ondan sonra Hadrut yaşayış məntəqəsini demək olar ki, onlar tərk etdilər. Hadrutda qaçan zaman da bizim xüsusi təyinatlıların pusqusuna düşmüşdülər. Onlar demək olar ki, oradan yəni artıq çox itki verdilər və çıxmağa başladılar. Bu Hadrutun getməsi artıq bəlli idi ki, düşmən yəni idarə etməni, bütün qoşunların idarə olunması artıq itib. Hadrut yüksəkliyi alınanda, Hadrut şəhəri və ətrafı alınanda Füzuli istiqamətindən düşmən hələ ki onun xətti idi. Yəni ara məsafəsi 28 kilometrdir. Yəni təsəvvürləyin o 1-2 kilometr düşməzdə içərisindəyik. Bunlar da buradadır. Əlavə olaraq Hadrut istiqamətindən Füzuli istiqamətinə hücum, hansı qrupların, yəni ümumiyyətlə bu həmin 40 gün müharibənin elə bil ki, onunla sütunun evi qırdı erməni. Savaş nə qədər sərt və ağır kəlmə olsa da, beynəlxalq standartlarda bir əxlaq prinsipinə bağlıdır. Bu əxlaq məsumları, dinc sakinləri yox etməyi lənətləyir. Ancaq Bərdəyə, Tərtərə, Gəncəyə, Mingəçevirə, hətta Bakıya hədəflənmiş düşmən bombaları əxlaq yoxsulluğunu əks etdirirdi. Savaş sözünü bilməyən uşaqların Gəncədə qətl edilməsi kimi. Onlar bizim mülki şəxsləri atırdı, amma biz onlara belə mülki şəxslərinə heç vaxt silah tətbiq eləməmişik. Hətta belə bir an oldu ki, deməli bunlar geri qaçanda biz izləyirik, o qaçırlar. Yəni bu sürü şəklində qaçırlar və biz izlədik onları
koordinatı çıxardırıq. Təbii ki, biraz onların hərəkət etdiyinə görə biz bu qabaqlayıcı məsafə götürürük ki, ateşi o həmin yerə cəmləşdirək. Bu zaman onlara yanlarına mülkü şəxslər gəldi, uşaqlar gəldi. Biz bunları hamısını müşahidə aparırıq və biz onlara ateş açmadıq. Yuxarı komandanlıq da yəni, bu müşahidəni aparır, onlara, yəni mülkü şəxslərə biz ateş açmadıq. Hər dəfə mərminin atılması, hər dəfə hansısa bir o, komandalardan və ya rabitə əlaqəsindən gələndə ki, filan qədər texnikanın sıradan çıxarılması, bu hər kəs üçün bir qida idi. İrəlilən hər bir dəqiqədə düşmənə öz gücümüzü göstərdik. Və torpaqlar alındıqca, irəlilədikcə, şəxsiyyətdə olan ruh yüksəkliyi, özümüzdə olan qisas hissi daha da bizi gücləndirdi. Verilən hər bir tapşırığı vaxtından əvvəl, dəfələrlə vaxtından əvvəl, təlimdə göstərdiyimiz normativlərdən mən sizə deyim ki, 3 dəfə tez onu biz nail olduq. Xırda bir bölmə, böyük bir bölmənin gücü qədər olmuşdu. 3-5 günlük döyüş yolunda oca hər kəs ustasına dönmüşdü sanki texnikanın. Yəni həmin döyüşün sanki illərdir döyüşmüş kimi bir şəxsə dönmüşdü. Müharibədə əskərin zamanı olmur. Heç xəyalı da olmur. İnsanın bütün zehnini uğultu doldurur. Bu uğultular danışan mərmilərin səsləridir. Əskər susur, onun yerinə silahından çıxan qəlpələr danışır. Bu qəlpələr sadəcə düşməni yox etmir. Ondan qətl etdiyi keçmişin də hesabını soruşur. Kabus kimi onun işğalçı xülyalarını son qoyur. O 44 günlük müharibənin ilk 11 gününü ümumiyyətlə mən bir komandir olaraq yatmamışam. 11 gün bizim gözümüzdə mənim və mənim yanımda olan qrupun, o divizyonların 11 gün gözü qırpılmayıb. 44 gün ərzində bir 10 dəqiqə belə olmayıb ki, hansısa bir döyüş tapşırığını yerinə yetirməyək. Yəni, döyüş tapşırığı gəlməsin, döyüş hədəf bizə gəlməsin. Qızğın bir iş prosesi, komandaları qəbul elə, hədəflərə ateş aç, hədəflərə düzəliş ver, həmin düzəlişi yuxarı komandanlıqdan bəzi düzəlişləri qəbul elə və davamlı olaraq bölmələrə ötür. Reaktiv artilleriya elə bir şeydir ki, yəni onun atışı dərhal müşahidə olunur düşmən tərəfindən. Çünki onun örtünmə dərinliyi olmur. Ona görə də istənilən tapşırıq icra etdikdən sonra dərhal yerimiz dəyişmə məcburiyyətində idi. Ona görə də yəni qalmaq sadəcə maşınların içərisində istirahat və mühafizəni təşkil etmək şərti ilə, həmçində tapşırıqdakı dayanmadan gecə gündüz gəlirdilənə. Onsuz da yəni ki, oturub 8 saat, 9 saat, nə bilim, müəyyən qədər uzun uzad yatmağa vaxt olmurdu. Bəzən özləri yuxarı komandanlıq məsələn, rabitədə elan eləyirdilər hədəflərin gəlməsini və yaxud da digər komandaları və yaxud bəzən bizim bölmələrə ateş saxlamaq üçün komandalar gəlirdi müəyyən müddət. Bu müddətdən istifadə edib 3 dəqiqə, 5 dəqiqə gözümüzün acısını alıb yenidən fəaliyyətimizə başlayırdıq və ya digər zabit yoldaşlarımızla ən yaxşı halda ayaqlarımızı yumaq üçün corabları dəyişmək üçün növbələşirdir 15 dəqiqə, 20 dəqiqə. Nəinki mən, bütün şəxsiyyətin niyyəti ancaq bir idi. Yəni ancaq irəliləmək, ancaq qabağa getmək. Yəni mən özüm tez-tez öz yanımda olan şəxsiyyətimə deyirim ki, yəni çalışaq biz, əcə şəhid olacaqsa da, maksimum irəlidə şəhid olaq. Yəni arxada qalmaya başlayır. Yəni nə qədər bacarıqsa irəliləyək, bizdən sonra gələnlər daha rahat irəliləsinlər. Yəni məqsədimiz orada sağ qalmaq deyildi. Yəni, ölmək də deyildi, amma sağ qalmağı da düşünmürdü. Sadəcə düşüncəmiz o ki, bu döyüşlərdən üzrə çıxaq, nəticə əldə eləyək. Qarabağ müharibəsinin iki siması var. Şahidlər və şəhidlər. Şahid olmaq cəsarəti, şəhid olmaq isə əbədiyyəti ifadə edir. Cəsarətlə əbədiyyətin birləşdiyi nöqtədə haqqa inanmış əskərin qəhrəmanlıq hekayəsi yaranır. Torpağı vətən eləyən şəhidlərdir. Mənə ilk zəng eləyən valideyn İsmaili rayonundan oldu. Hüseynzadə Səmədin atası. Zəng elədi ki, oğlum şəhid olub, komandir. Mən onu hardan götürə bilərəm? Hardadır? Allah rəhmət eləsin. Oğlunuz xidməti vəzifələrini, döyüş vəzifələrini yerinə yetirərkən qəhrəmancasına şəhid olub. Sizin oğlunuzun heyəti, sizin oğlunuz 114 hədəfi məhv eləyəndən sonra şəhid oldular. Və şəhidlər o valideynlərdə olan o əhval-ruhiyyə, valideynlərdə olan o
bize olan ürəkdirək verməkləri bizim arxamızda durmaq var, bizim qələbəmizin bir növ təminatçısı da olur. Müharibə başlayan günü irəliyəndə öz maşınımız var. Yəni o insanların biz olan reaksiyaları, analar gördük yoluna gedəndə də, analar görür ki, əllərini açıb dua edirlər. İnsan həqiqətən qürurundan göz yaşlarına boğulur ki, yəni bunlar bizə arxayındırlar, bizə güvənirlər. Anam tək mənim üçün dua eləmirdi. Hamı üçün dua edirdi. Şükür olsun biz 198 nəfər hamısı sağ salamat, yəni zədəsiz. Müharibədə qalib bir ordunun zabiti, giziri, çavuşu əsgər kimi qayıtmışıq. Bizim o bir ailə olmasaydıq, birliyimiz olmasaydı, bu məndən tutmuş mənə qədər hər birimizin bir-birimizi istəməyimiz və bir-birimizin qayğısına qalmamızın nəticəsidir ki, orada hamı sağ-salamat qayıtdı. Ərazilərin kənd-kənd, qəsəbə-qəsəbə və şəhər-şəhər azad edilməsi ilə alov çəmbəri daralırdı. Belə olan zamanda artilleriyadan dəqiqlik və diqqət tələb olunurdu. Təmas yaxınlaşırdı düşmənlə. Biz də bilirdik, bizə gələn tapşırıqlarda da komandirlərimiz deyirdi ki, çox dəqiqliyin hesablamaq lazımdır, ölçüb üçün dəqiqliyin aparmaq lazımdır, səhvə yolu verə bilmərik. Çünki yəni, bir rəqəm belə səhv etməyimiz yəni, öz qoşunlarımızın tələfatına gətirib çıxarda bilərdi. Atəş yerinə yetirildi. Ta o məlumatı eşidincə ki, bizə məlumat verilirdi, zərbə yerinə yetirildi, məhv olundu. Onda biraz rahatlaşırdı. Çünki öz bölmələrimizin üstündən gedir. Yəni, bunun məsuliyyəti ağırdı. Gecə saat 3-4 olardı bu vaxtları. Gördüm ki, hərəkət var düşmən tərəfində. Həmin vaxtı komandirə məruz elədim ki, bəs yuxarı öz rəhbərliyimə. Yəni, burada hərəkət var, düşmən fəaliyyəti var. Yəni, çox gizlin bir mövqədir. Yəni, onu biz seçə bilmirik dəqiqdə. Yəni, günüzü baxanda seçilmir. Torpağın valın düz içində yerləşilib. Yəni, mən oranı... Bizim komandirlər də idarə etmə məntəqəsindən rəhbərlik də oranı dəqiq seçə bilmirdi, görsəm verdi. Yəni, oranı mən gecə saat 3-də gecə görmə cihazı vasitəsilə dəqiq müşahidə eləyəndə tapmışdım. İcazə istəyirdim vurmaq üçün, onlar görmədikləri üçün mənə əmr eləyə bilmirdilər ki, vur. Mən oranı icazə aldım, oranı vurdum. Yəni, onlar özləri də gördü ki, bu həmin yer sursat məntəqəsiymiş. 2 sutka partiya-partiya yandı. Qubatlı istiqamətində Xəndək kəndi var. Xəndək bilirsiniz, adından elə bəllidir Xəndək kəndi. O Xəndək kəndi hər iki tərəfdən silsilə təpələrlə əhatələnib. Bizim divizyon irəliyir, gedir, Laçın istiqamətinə gedən bölmələrin atəş dəstəyini təmin edir. Girir Xəndək kəndində mövqe tutur 16 döyüş maşını. Düşmənin aviasiyası qalxır. Düşmənin aviasiyası havada bizə zərbə endirməmişdən, birinci aviasiya zərbəsindən. Yadda qalan səhnəni demək istəyirəm. Bizim hərbi hava cümlədən müdafiə vasitələri orada düşmənin Su-25-ini divizyonun üzərində vurur. Yəni, hava hücumundan müdafiə vasitələrinin ayıq-sayıqlığı olmasaydı, bizim orada 16 döyüş maşını, 150-yə yaxın şəxsiyyətimiz, məsələn, itki verməli idi. Tüm müharibələr hekayəsizdir. Başlayır və bitir. Bitdiyi zaman hekayələr yaranır. Orada düşmənin 8 tankı ilə qarşı-qarşıya gəldim. Mən orada 4-dünü vurdum düşmənin tankını. Bu çox yaxın məsələ, 1 kilometr məsələdə düşmən tankına üzrə gəlmək məsələ ölüm tapışığı kimi sayılır. Çünki mümkün deyil, 8 tankla eyni vaxtda tək üzrə qalasan. Onun üçün lazım vaxtında yer dəyişmək, yerək tez-tez yerini dəyişib düşmənə hədəf olmaqla 4 tankı məhvilədim. Orada qalan 4 tankı düşmən məcburiyyət qarşısında qalıb artıq bacarmadan görüb tankları qoyub. Tankla da yetmədilər. Tankları qoyub özləri qaçdılar. Döyüş başlarında biz söz vermişdik ki, öz heyətimizdən ki, yəni cənab generalın Polad Əşimovun qisasını razıyam. Biz Xocavənddə olanda Tux kəndində düşmənin komanda müşahidə məntiqəsini vurduq. Gecə saat 4 idi, sizə tapışıq gəldi. Tapışıq gəldi ki, bəs hücum başlayıbdı, əks bizim hücum başlayıbdı, Şuşa doğru. Yolu müşahidə edək, yəni onlara kömək gələcək. Bunlar hamısı bir yerə yığışdılar, ümumiyyətlə 60 nəfərdən çox qoydular. Bunlara kömək gəldi, mənə də məlumat gəldi ki, yəni bunlara kömək gəlir. Laçın istiqamətindən bunlara 2 KAMAZ şəxsiyyət köməyə gəlir. Mən dedim, görən kim olacağım da bu.
Elə də oldu, yəni kamazlar gələndə birinci gələn kamazı vurdum. Yəni şəxsiyyət olan kamazı vurdum. İkinci kamazda yəni öz, ne deyim, yəni partlayışdan mı qorxdu, elə mi qorxdu, özü dəri yaşdı. Bu 60 nəfərdəki bilmədilər neynəsinlər, çünki gələn kömək də vuruldu. Onlar özləri gördülərdi ki, vurdum onu. Yolun da bir tərəfindən bizimki keçirdilər də. Bula qalıb ortada, yəni belə getsələ mən vururam, belə getsələr ömrəmiz yenə vurur. Bulan da bir nəsə sanacağı vardı, elə bil ki, asfaltın qırağında düzətmişdilər. Yəni sırf bu döyüş vaxt düzətmişdilər, yəni bildilər ki, belə bir şey olacaq, asansa. Düzətmişdilər, bir nəsə sanacaq, özləri üçün sanacaq düzətmişdilər. Bunlar hamısı yığışdılar bir yerə, hamısı gedir sanacağa. Mən də mərcə edim ki, bəs belə-belə də, bunlar hamısı sanacağa giriblər. Bir dəfəlik bunlar da vurun, qutarsın burada. Dedi, bura bir sənsə vur. Bizi saat gecə 5-in yarısı neçə idi. Atış elədim, həmin o sığınacağı da vurdum. İçindən çox az adam sağ çıxdı. Yəni 5-6 bir adam sağ çıxdı. Onlar da elə qaçırdılar ki, yəni. Şuşa istiqamətində bilirsiniz, Qələbə yolu adlanan bir yol var. Hansı ki, texnikanın hərəkəti çox təhlükəli idi həmin istiqamətdə. Mən artilleriya komandanına mərcu edəndə ki, canım komandan bu təhlükəlidir. Yol, texnikanın hərəkəti çətindir. Yəni, qalxa bilməz. Artilleriya komandanı mənə tapşırıq verdi ki, qaldırırsan texnikanı ora, səhər 8-də mənə oradan mərcu edirsən. Oldu dedim, neyin bahasına olsa qaldıracağım. İndi də gözümün qabağındadır əsgərlərimizin, zabitlərimizin şücayəti, mərmi yağışının altında texnikanın hərəkəti və dayanmadan hansı ki o texnikanı, sıradan çıxmış texnikanı kənarlaşdırıb, yoldan kənarlaşdırıb biz hərəkətimizə davam elədik və deyilən vaxtda öz yerimizi tutub mərzəmizi cənab artilleriya komandamıza elədik. Artıq biz eşidəndə Şuşaya bizim xüsus təyinatlarımız artıq Şuşa istiqamətindədir, Şuşa şəhərinə daxil olub. Düzü düşmən olan erməni öz yalim sistemlərini yönləndirmişlər Şuşa istiqamətində. Bu da Şuşa istiqamətində onlar zərər vura bilməsinlər deyə biz Laçın dəhliz istiqamətindən həmin hədəfləri də məhv etmişik orada. Oradan ən yadda qalanı odur ki, tank əleyhinə idarə olunan o 5 döyüş maşınının şəxsiyyətinin 4-ü artıq, 4-ü maşınların hərəkəti məhdudlaşır. 11 kilometr məsafədə öz cihazlarını, hər maşının içində 8 dənə raketini heyət, xüsusi təyinatlı qüvvələrlə bellərində, əllərində Şuşanın girişinə qədər, Daşaltıya qədər olan girişinə qədər aparırlar, qururlar, tətbiq edirlər düşmən tanklarına qarşı. Həmin Daşaltı istiqamətində düşmənin 8 dənə döyüş maşınını vurdular. Şuşa əməliyyatı zamanı bildiyiniz kimi düşmən dağlıq və meşəli ərazidə yerləşmişdi və həmin vaxtı onlar demək olar ki, həmin o meşələrdə tam maskalanmış bir şəkildə idi. Bax, məhz həmin vaxtda bəlkə də biz indiyə qədər istifadə etmədiyimiz bir taktikadan istifadə olundu və artilleriya bölmələri vasitəsilə həmin meşələrdə olan düşməni çıxartmaq üçün darama atəşi, müasir ümqoşun döyüşündə darama atəşi deyilən bir atəş növü var. Yəni, həmin meşəyə bir atəş növü tətbiq etməklə və sıx atəş tətbiq edib sanki o meşəni darayırsan, meşə boyu, o dağlıq boyu o atəşin atəşlə manevr edərək, atəşin yerini dəyişərək həmin orada yerləşən düşməni məcbur edib həmin o meşəliklərdən, örtüdən çıxardırsan. Yəni biz həmin bölmələri, həmin atəşlərlə elə bil ki, sağ, sol, ön 100 metrlərlə atırdıq, 200 metr atırdıq, 300 metr atırdıq. Bu eyni vaxtda da eyni vaxtda bizim digər bölmələrimiz həmin o daşaltını vuran hansı ki düşmənin artı batareyalı vardı, onları susdururdu. Müharibə nədir sualına Azərbaycan əskəri mehribanlıqdır cavabını verib. Müharibə, belə deyim də, insanları bir-birinə mehribanlaşdırdı. Daha da mehribanlaşdırdı. 27 sentyabr həmin gün, şəhid olacağı gün. Saatdan 1-2 saat əvvəl. Sığınacaqdan başımı çıxartdım, qayıtdım Nümbəz. Cənab Beytən, sizinlə fəxr edirəm, deyil mi? Güldə qayıtdım, mən də sizinlə fəxr edirəm. Həyatda
elə bir vəziyyət ola bilməz ki, o sənə müharibə hatırlatsın. Müharibə tam başqa bir hissdir. Hər bir his var burada. Özü götür bir vətəndaş kimi götürürsən, fikirləşirsən ki, anam var, atam var, yaxşı, şəhid oldum, bütün xalq hamı sən anacaq deyəcək, anam var, uşaq var, yoldaş var, dost var, tanış var, bunu fikirləşirsən. Bir tərəfdən fikirləşirsən, komandirsən, tapışıq yerini yetirirsən, xəbər eşitirsən ki, filan rayon alınıb, filan şey, burada tam başqa bir hissə düşürsən. Bu tərəfdən qabağa ən yaxşısı da, məsələn, müharibədə, bilirsən, qabağına düşməndir də. Yəni, birinci məqsədin nədir? Düşməni məhv eləməkdir. Yaxşı bir hədəf tutursan, onu tapışıq yerinə yetirirsən, onu yaxşı məhv eləsən, bu tam başqa bir hissdir. Vətən müharibəsində komandir olmağın nə qədər çətin olmağını hiss elədim. Komandir olmaq, qardaş olmaq deməkdir. Komandir olmaq, ata olmaq deməkdir. Komandir olmaq, yoldaş olmaq deməkdir. Komandir olmaq hər şeydir. Müharibə dövründə istər-istəməz soyuqda da qaldın, yağışda da qaldın, acıda qaldın, toxda oldun, dedin də, güldün də, sevindin də. Yəni, həyatda eyni anda, qısa müddətdə yaşaya bilməyəcəyin hissdən hamısını eyni vaxtda yaşadın. Xocabəd rayon Tox kəndində idi. Həqiqətən onda mən topa yaxın bir yerdə idim, bizim şəxsiyyətimiz, yəni atəş mövqeyində digər işlərlə məşğul idi. Yəni anidən bizi vurdular, yəni mərmi başımıza bir yağış kimi yağdı. Hamı uzandı yerə, mən elə bildim ki, mən də topun yaxınlığından uzandım. Mən elə bildim ki, bizim əsgərlərim, mənim heyətim orada şəhid oldu. Ən çox onda qorxdum, yəni qorxduğum bir çox döyüş vaxtı ən çox onda qorxmuşam. Sinə-sinə döyüşdüyümüz hərbiçilər, öz dostlarımız, yoldaşlarımız. Bu günlərim söhbət edirsən, sabahsı gün yerdə uzanmış görürsən, qanın içində yaralanmış. Bunlar istər-istəməz təsir edirdi. 38 nəfər şəxsiyyət var idi. 38 nəfərin 38 nəfər döyən mənim ölüm yoldaşım idi. Düzdür, bir nəfər leytan zamanlı. Yəni, döyüşün axırına, yəni bir dənə ona görə kədərləndim ki, yəni döyüşün axırına qədər olmadı. Yəni, o qələbəni görmədi. Düzdür, görürdü. Yəni, yanımızda cismən yanımızda olmadı. Müharibənin olmaması daha yaxşıdır. Çünki insan itkilər olur, bir tərəfdən də şəhidlərimiz oldu. Düşmən tərəfdən, demək olar, bizlərdən qat-qat çox, dəfələrlə çox. Onlar itki verdilər. Onlar, bizim ana fikrimiz də o idi ki, onlara elə kütləvi şəkildə itki verək ki, onlar o mənfur niyyətindən, o məkirli niyyətindən geri çəkilsinlər. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Azərbaycan artilleriyası Qartal bağışlarını böyük vətənin qorunmasına çevirdi. Onun uğrunda atəşlənməyə hazır, əzəmətli toplar kimi. Mənim üçün böyük bir məsuliyyətin yükün yerinə yetirilməsi deməkdir. Ki, bu yükü biz gələcək nəsilə qoymadıq. Ən böyük sevincim odur ki, Azərbaycan xalqının bu haqq davasında zərə də olsa mənim payım var. Elə yerlər var idi ki, bəlkə də kimsə kənardan mənə elə baxmırdı, amma mən sıxılırdım ki, mən məğlub bir zabit kimi gəzirəm. Məğlub olmuş ordunun bir zabiti kimi gəzirəm. Amma şükürlər olsun, bugünkü gündə biz məğlub deyil, məğrur kimi gəzirik. Yəni o düşmən bizim torpağımızda gəlib oturub, illərlə, illərlə bizim torpaqda məskunlaşıb, bizim təbii sərvətlərə yiyələnib, öz torpağımızdan bizə güllə atıb, o müharibədən qabaqki dönəmdən deyirəm, bizim əskərimizi, zabitimizi şəhid eləməsi, vurması, o bizim üçün həqiqətən ağır acılı idi. Əlbəttə ki, bir qalib ordunun zabiti kimi daha da
alın açıq, uzağa gəzmək bir qürur vericidir. Mən deyərdim ki, müharibə bitdi. Döyüş bitmir, çünki hərbi qulluqçu həmişə döyüşə hazır olmalıdır. Mən özüm də həqiqətən oraları görəndə düşünürdüm ki, nəyə görə mənfur düşmən sırf buranı seçib. Onlar Azərbaycanın gözünü seçiblər, yəni belə demək doğru olarsa. Çünki həqiqətən də cənnət guşələridir. Mən xidmətə gəldikdən sonra itirilmiş ərazi parçalarını heç vaxtı görməmişdim. Yalnız xəritə üzərində və yaxud da ki, haradasa internet üzərindən belə görmüşdük. Amma əlbəttə ki, biz həmin torpaqlara ayaq bastıqda onun yaşamaq, onun həyəcanlı hissini keçirtmək bu başqadır. Düzə, dostlar, tanışlar, mülki insanlar hamı deyir ki, ordumuz sağ olsun. Azərbaycan əsgərinin qalibiyyətidir bu. Mən deyirəm ki, bu bütün Azərbaycan kişisinin qalibiyyətidir. Çünki bizim alnımızda olan o ləkə silindi, təmizləndi. Və bir şey də əlavə vermək istəyirəm ki, mənim yanıma gəlirlər, bizim ümumiyyətlə orduya böyük dəstək var idi. Köhnə döyüşçülər, qazilər gəlirdilər ki, siz bizim uğursuzluğumuzu bərp elədik. Ancaq mən onlara deyirdim ki, siz həvəsdən düşməyin, ruhdan düşməyinlər. Biz vətənpərvərliyi, döyüşkənliyi sizin kimi böyük qardaşlarımıza baxıb sizlərdən öyrənmişik. Birinci Qarabağda mən o vaxtı gəlmişdim, tağım komandiri kimi gəlmişdim, zabit idim. O zaman da Qubadlı istiqamətində idim. Qubadlı, Laçın, Zəngilan istiqamətində artıq aprel döyüşlərində mən Lədətəpə istiqamətində idim. Burada da bu döyüşdə də raket artilleriya qoşunlarının müharibədə komandanı oldum və o siqnalı verəndə müharibənin başlanmasın. Həmişə arzum idi ki, yəni ki, o kimliyindən asılı olmaq, o komanda verilsin. Şükürlər olsun Allah'ın. Qarabağ bir torpağın adı deyil. Bir millətin min illərə yayılan xatirəsi, hekayəsi və dastanıdır. İşğal altında olduğu zamanlarda da Azərbaycan Qarabağsız yaşamadı. Onu öz ürəyində, düşüncəsində daima böyütdü, əzizlədi. Azərbaycan əskəri bu hissin vaz keçilməyən olduğunu öz əməlində ispat etdi.